Sabunçu rayonu Tilman İskenderov adına 142 sayılı tam orta məktəbin 6A sinif şagirdi Əliyeva Fatimənin təqdimatında faşizmə qarşı döyüşən qəhrəman general mayor Həzi Aslanovun anadan olmasından 111 il keçir. Həzi Aslanov 1910-cu il yanvarın 22-sində Lənkəran şəhərində anadan olub. İbtidai təhsilini şəhərin bir sayılı orta məktəbində alıb. 1923-cü ildə atası Əhəd kişi Kərbəla ziyarətində olarkən həlak olub və orada dəfn edilib. 13 yaşında atasını itirən Həzi Aslanov atasının əvvəllər çalışdığı kərpiz zavodunda fəhlə kimi işləməyə çalışıb. İl yarımdan sonra Komsomol ilə Zaqafqasiya hərbi hazırlığı məktəbinə göndərilib. Zaqafqasiya hərbi hazırlığı məktəbinin Məktəb Ruta qəzetinin redaktoru olub. Məktəb müdavimi ikən Komsomol təşkilatının katibi seçilib. Daha sonra 8-ci çağırış Bakı Sovetinin üzvü seçilib. 1929-cu ildə oranı bitirdikdən sonra Leningrad Süvari Məktəbinə daxil olub. İlk təhsildən sonra Katovski adına 3-cü Süvari Diviziyasının 15-ci Süvari alayına komandir təyin olunub.